Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya vel mursalin. Vel akibetu lil muttaqin. Ve la udvana illa ala zalimin. Rabbi şrahli sadri ve yessirli emri. Ve ehlul ugdeten min lisani yefkahu kavli emma ba'd. Mühterem kardeşler. İlk önce sizi salamlayıram. Esselamu aleyküm. Ve rahmetullahi ve berekatuh. Ve aleykümselam ve rahmetullahi ve berekatuh. Amma sonra biz Allah'ın izniyle Şeyh İmam Abdülğani Al-Maqdisinin Al-İqtisad Fil-İtiqad kitabının şərhinə devam edirik. Ve kesen dersimizde biz kaldık. Quran barədə Əhl-i Sünnə vəl Cəmaanın İtiqadı bölümünü tamamladık. Ve geldi çatdıq Qəza ve Qədərə iman bölümünə. Ki hal-hazırda inşallah bu dərsdə qaldığımız yerdən kitaba davam edəcək inşallah. Bundan sonra müəllif rahimahullah sözünə davam edərək demişdir ki, Əl-İmənu bil-qadai vəl-qadər, qəza və qədərə iman mövzusu. Və sonra demişdir ki, Və əcmə əyimmətus sələf, Min ehlil İslam ala imanu bil qadar khayrihi ve şerrihi, hulvihi ve murrihi, qalilihi ve kesirihi, bi qadayillahi ve qadarihi, la yakunu şeyun illa bi iradatihi ve la yajzi khayrun ve şerrun illa bi maşiyyati. Müellif demiştir ki İslam ehlinden olan seleflerin imamları icma etmişler ki, imanın, yani qəzanın xeyrinə və şərrinə, şirinliyinə və acısına, azına və çoxuna iman etmişler. Yani bu imanın bu cür olmasında ne eləmişler? İcma etmişler. Və baş verənlər ki, dünyada nə baş verir? Allah'ın qəza və qədəri ilə baş verir və elə bir şey baş verməz ki, o onun iradəsi ilə olmasın. O yalnız onun iradəsi ilə olsun və heç bir xeyr və heç bir şər onun istəyindən kənara nədir? Çıxmaz. İstədiyindən kənara çıxmaz. Bu da qeyd olunanlar mühüm məsələdir. Hər bir müsəlman qəza və qədərə iman mövzusunda əqidəsini, etiqadını düzgün etiqad etməlidir ki, bu məsələdə azmasın. Və İslam alimlərinin də çeşidli kitablarında, əqidə babında, əqidə mövzusunda olan kitablarında bu mövzuya kifayət qədər yer ayrılıb, bəyan olunub, açıqlama verilib ki, müsəlmanlar, insanlar qəza, Allahın qəza və qədərinə iman edərkən nə cür iman etməsi gərəkir. Çünki bu məsələdə də bəlli olduğu kimi azan, firqələr, təriqətlər və ya məzhəblər vardır ki, bunlar mərufdur. Və bu səbəbdən müəllif kitabın bu yerində məhz elm əhlindən olan sələflərin imamlarının Allahın qəza və qədərinin, yəni qədərin xeyrinə və şərrinə, şirinliyinə və acısına, azlığına və çoxluğuna iman etməyin üzərində icma olduğunu, sələflərin icmasının olduğunu nə eləmişdir? Bəyan etmişdir. Və bu da mühim bir məsələ. Çünki qəza və qədər konusu Hər zaman mühim olmuşdur və bir çox məzhəblər və ya məzhəbə meyil edənlər bu məsələdə nə eləmişlər, azmışlar. Bu səbəbdən bilməliyik ki, ümumiyyətlə, qəza və qədər məsələsi, qəza və qədərə iman məsələsi iman edilməsi gərəkən, yəni imanın üsullarından olan 6 üsulun içinə daxil olur və ya o 6-dan biridir. Bilirik bunlar nə demək. Elə? Çünki bunlar nə demək? Birincisi, Allaha iman etmək,
onun mələklərinə iman etmək, kitablarına iman etmək, peyğəmbərlərinə iman etmək, qiyamət gününə iman etmək və qədərin xeyrinə və şərrinə iman etmək ki, bunlar hamısı 6 danası imanın üsuludur, əsasıdır, qaymağıdır. Elə? Bunu da bilirik, əlhəmdülillah, həmd olsun Allah. Və bu barədə ümumən, yəni həm 6 üsuldan olması barədə, yəni Qur'an-ı Kerimdə və Peyğəmbər sallallahu aleyhi ve sellemin pak sünnəsində dəlillər gəlmişdir. Dəlillər gəlmişdir ki, hər bir müsəlman bu məsələdə düzgün etiqadda olması gərəkir. Və bu barədə dəlillər çoxdur ümumiyyətlə. Ən bariz dəlil Abdullah İbni Ömərin Cəbrail hədisi adlanan məşhur bir hədisdir, bilirsiniz. Yəni, Cəbrail salam gəlir Peyğəmbər sallallahu səlləmə insan qiyafəsində, surətində və ona bəzi suallar verir, bilirsiniz. Yəni, məşhur hədisdir və şeydə Ərbayin Ən-Nəvəviyyə, İmam Nəvəvinin və bir çox kitabda var. Yəni, bu kitabda ümumiyyətlə iki nömrəli hədisdir ki, orada deməli Peyğəmbər sallallahu səlləm axırda deyir ki, soruşur Ömər ibn Xattabdan ki, deyir, bilirsən mi gələn kim idi? Dedilər ki, yox. Dedi ki, ya yox, ey Allahın Rəsulu. Allah və Rəsulu bilir. Dedi ki, bu gələn Cəbrail əleyhissalam idi. Ki, gəlmişdi ki, nə üçün? Sizə dininizi öyrətsin. Bax, bu mühüm məsələ. Çünki nə suallar verir? Suallar verir, bir İslam nədir? Ha, bu bir növ İslam dininin əlifbası. İbtidaisi də belə deyir. İslam nədir? İman nədir? İhsan nədir? Və s. başqa suallar da verir. Nəysə. Və bu hədisdə Cəbrail əleyhissalam Peyğəmbər sallallahu aleyhi ve selləmə soruşur ki, iman nədir? Və bu suala Peyğəmbər sallallahu aleyhi ve selləm nə cavab verir? Deyir ki, iman Allaha iman etmək, mələklərinə, kitablarına, peyğəmbərlərinə, qiyamət gününə və qədərin xeyrinə və şərrinə iman etməkdir. Ki, məşhur bir hədisdir. Bu hədisdə Müslüm və İmam Müslüm və qeyriləri rəvayət etmişlər. Və qədər mövzusu böyük bir mövzudur. Biz çalışacağıq ki, bir neçə dərsdə onu tamamlayaq. Çünki bir dərsə çatdırmaq illə çətin olacaq. Lakin burada müəllif uca Allahın iradə və istəməsi sifətinə toxunur ki, heç bir şey onun iradəsindən kənara çıxmaz. Yəni, Allahın iradəsindən kənara çıxmaz. Bu səbəbdən də Allahın iradə sifəti qəza və qədərin içindədir. Olduğu üçün biz bu məsələyə biraz geniş toxunacağıq iradə sifətinə. Çünki buna düşünürəm ki, ehtiyac vardır və uca Allahın iradə sifətini əhl-i sünnə vəl cəmaat ispat etmişdir. Yəni, icma etmişlər. Sələfilər nə eləmişlər? İcma etmişlər və onu qəbul etmişlər və qəbul edərkən təhrifsiz, deməli, tətilsiz, təkyifsiz, keyfiyyət vermədən və təmsilsiz etmişlər və onun yəni Allahın iradə sifətinin dəlilləri Qur'an, sünnə və sələflərin icması ilə sabitdir. Yəni, dəlilləri Qur'anda vardır, Peyğəmbər sallallahu aleyhi ve sellem sünnəsində vardır və sələflərin icması ilə sabitdir. Amma Qurandan dəlili uca Allah demişdir ki, فَمَنْ يُرِيدُ اللَّهُ أَنْ يَحْدِيَهُ يَشْرَحْ صَدْرَهُ لِلْإِسْلَامِ وَمَنْ يُرِيدُ أَنْ يُدِلَّهُ يَجَعَلْ صَدْرَهُ ضَيِّقًا هَرَجَا. Nə dedi uca Allah Teala? Ən'am surəsi 125-ci ayə deyir ki, uca Allah kimə hidayət vermiş olarsa,
onun qəlbini İslam'a genişləndirər, İslam dininə daxil edər, yəni ona hidayət verər və onu qəlbini nə edər? Genişləndirər. Və kimi də zəlalətə yönəldərsə, onun qəlbini sıxar. Onun qəlbini nə edər? Sıxar, daraldar və yaxud. Elə, bu da nə ifadə edir? Bu ifadə edir ki, yəni, İstər hidayətə gələnlər, istər zalalətə gedənlər, düşənlər nə ilə düşürlər? Allahın istəyi ilə. Elə? Və ona görə deyir ki, çünki nə cür nə ki iman və küfür. İki dənədir, yəni var iman və var küfür. Həmsinin var nə? Hidayət və zəlalət. Və hər ikisinə də insanın yönəlməsi yalnız və yalnız Allahın istəyi ilə olur. Kənara çıxmaz. Kimsə öz istəyi ilə hidayət olunmaz, kimsə öz istəyi ilə zəlalətə düşməz. Bax ona, bu mühüm məsələ. Hər şey baş verənlər, istər hidayət olunanlar, istər zəlalətə düşənlər nə cür baş verir? Allahın istəyi ilə. Amma sünnədən dəlili ümumiyyətlə dəlillər çoxdur, müəllif bir dənə rəvayətlə və bir dənə də olsa ayə, hədislə kifayətlənir. Çünki bu, nə üçün ki, mövzu uzun olmasın, adın da geniş olmasın, bu məqsəd budur, hədəf budur. Amma sünnədən dəlili Abdullah ibn Ömərin hədisidir ki, Peyğəmbər sallallahu aleyhi ve sellemdən rəvayət etmişdir, Allah ikisinə razı olsun, deyilir ki, İzə əradallahu bi qovmin əzəbən əsabəl əzab mən kənə fihim summa bəsu alə əmalihim. Nə demişdir? Demişdir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem Abdullah ibn Ömərin, Allah hər ikisindən razı olsun, rəvayət etdiyi hədisdə ki, Allah subhanahu taala bir qövmə əzab vermək istədiyi zaman onlara əzabı verər, isabət edər və sonra onlar əməlləri ilə bəs edərlər. Yəni, qəbirlərindən çıxarlar və məhşər meydanına gələrlər. Yəni, həm dünyada, həm də axirətdə əzaba düşər olarlar və bunlar nə cür baş verir? Allahın istəyi ilə. Necə ki, hədisdə gəlir. Qeyd olunur, bu hədisi də İmam Müslim rəvayət etmişdir. Həmçinin qeyd edildiyi kimi sələfilər bu uca Allahın bu sifətində nə eləmişlər? İcma etmişlər. Və kim artıq deməli, bu sifəti bu cür qeyd olunan kimi, Allahın iradə sifətinin ispat edilməsi kimi ispat etməzsə artıq sələfin icmasının kənarında qalar. Adındır. Bu səbəbdən də bəzi məzhəblər kənarda qalmışlar, uca Allahın iradə sifətini ispat etməmişlər bir qismi, bir qismi də yarımçıq ispat etmişlər. Necə ki, qabaqda gələcək. Yəni, kamil olaraq qəbul etməmişlər. Yəni, cüzi olaraq qəbul etmişlər ki, qabaqda gələcəkdir. Və uca Allahın iradə sifəti iki qismə bölünür. İki qismdən ibarətdir. Birincisi, iradətul kovniyyə, biri iradətul şəriyyə. Kovni iradə, uca Allahın kovni iradəsi, ikincisi də şəri iradəsi. Baxın. Kəvni iradə Allahın. Bu odur ki, uca Allahın istədiyi ilə vaqi olması lazım olan hər şey kəvni, yəni kainatda baş verən bütün hadisələr hansı ki baş verir, istər müsibətlər, istər başqa hadisələr və s. bunlar kəvni, Allahın kəvni iradəsi ilə baş verir. Şəri iradə deyil bu. Aydındır. Daha çox bəlalar, müsibətlər və s. və başqa olaylarla əlaqəli olan, yəni Allahın qədərinə daxil olan hadisələri özündə nə edir? Cəm edir. Aydındır. Bunun da dəlilləri Quran-ı Kərimdə sabitdir. Uca Allah nə demişdir? Demişdir ki,
وَلَا يَنْفَوْكُمْ نُسْخِي اِنْ اَرَدْتُ اَنْ اَنْسَهَ لَكُمْ اِنْ كَانَ اللّٰهُ يُرِيدُ اَنْ يُغْوِيَكُمْ. Hud suresi 34. ayada Allah subhanahu ta'ala demiştir ki, eğer Allah sizi azdırmak isteyerse, mən sizə nəsihət vermək istəsəm belə, nəsihətim sizə fayda verməz. Yəni, mən deyəndə ikinci mən peyğəmbərdir. Yəni sizin hidayətə gəlməyiniz və ya zəlalətə düşməyiniz Allahın iradəsinə bağlı. Elə? Əgər mən istəsəm də sizə hidayəti gətirə bilmərəm. Ki, necə başqa dəlillər də burada vardır. Nə deyir? Əgər Allah sizi azdırmaq istəyərsə, mən sizə nəsihət vermək istəsəm belə nəsihətim sizə fayda verməz. Yəni, mən sizə nəsihət versəm də ki, sizi hidayətə gətirim və ya siz hidayətə gələsiniz öz istəyinizlə, bunu eləyə bilməzsiniz. Niyə? Çünki Allahın istəyi buna müvafiq deyildir. Elə? Və sonra nə deyir uca Allah Taala? O sizin Rəbbinizdir və ona da qaytarılacaqsınız. Yəni, uca Allahın iradə sifətini, burada kovni iradədən qəst olunur ki, mən sizə nəsihət etsəm də, yəni ki, sizi hidayətə gəlməyə mənim nəsihətim səbəb olsun, bunu buna nail ola bilməyəcəksiniz, yəni, hətta. Və sizə də fayda verməyəcəkdir mənim nəsihətim, yəni. Həmsinin dəlillərdən başqa bir ayə, hansı ki biz bir yaz zikr etdik. Allah təala nə deyir? Deyir ki: "Fəmən yuridullahu an yahdiyahu yashrah sadrahu lil-islam. Və mən yurid an yudillahu yecal sadrahu dayyqan haraca." Kimə Allah təala hidayət vermək istəyərsə, onun qəlbini İslam dininə ilə genişləndirər və ona hidayət verər, və kimə də zəlalət vermiş, yönətmiş olarsa, istəyərsə, onun qəlbini daraldar və o yolda etmiş olar. Elə bu ayda Ənam surəsi 125-ci ayə. Deməli, uca Allahın kəvni iradəsi daha çox dünyada baş verən hadisələr və ya insanın hidayət və ya zəlalət üzərində olmasını təyin etməsidir. Bu da şəri deyildir. Yəni, Allahın kövni iradəsinə bağlıdır. Həmsinin var şəri iradə sifəti uca Allahın. Bu da Allahın istədiklərinə vermək istədiyi və ya lazım etdiyi və ya vaqi olan hadisələrdir. Aydındır. Bu nə demək? Məsələn, Allah subhanət hala bir qurunu sevir. Misal üçün. Bu, uca Allahın bir qurunu sevməsi bu hansı qədərdir? Hansı iradə sifətidir? Şəri iradə sifətidir. Niyə görə? Çünki uca Allah o qullarını sevir ki, hansı ki, şəri cəhətdən onun əmirlərini yerinə yetirmiş olarlar. Elə? Məsələn, möminləri Allah subhanət hala sevər. Niyə görə? Çünki möminlər Allahın əmirlərini yerinə yetirərlər və qadağan etdiyi şeylərdən çəkinmiş olarlar. Elə? Və bu da bağlıdır Quran və sünnədə sabit olan, təsbit olan əməllərin yerinə yetirilməsini, yəni əməl edilməsini təşkil etməyinə. Yəni, bir adam, yəni Allahın razılığını, istəyini qazandıran nələr vardır? Əməllər vardır. Elə? Yəni, və bir qul, bir insan o əməlləri işləməklə, o əməlləri əməl etməklə Allahın razılığını qazanır, və həmin razılığını qazanmaq da uca Allahın həmin qullarını sevməsini təşkil edir. Elə? Ki, bu da hansı iradə sifətidir uca Allahın? Şəri iradə sifətidir. Şəri iradə sifətidir. Çünki nəyə görə şəridir? Çünki şəri əməllərin yerinə yetirilməsi səbəbdir ki,
Uca Allah həmin qullarını sevsin. Elə bu mühim. Necə məsələn peyğəmbər, peyğəmbəri, peyğəmbərin sevilməsi və s. Ümumiyyətlə möminlərin sevilməsi ki, bu da bəllidir nə demək. Və məsələn bu sifət Uca Allahın yəni şəri iradə sifəti barədə də dəlillər Quran-ı Kərimdə vardır. Məsələn Uca Allah nə demişdir? Demişdir ki, "Mə kənə li nəbiyyin" ən yəkunə ləhu əsra hətta yusxinə fil ardı turidunə ərada dünyə vallahu yuridul əxirə vallahu azizun hakim. Ənfəl surəsi 67-ci ayədə Uca Allah nə demişdir? Demişdir ki, Peyğəmbərə yeryüzündə çoxlu kafir qırmayınca əsir götürmək yaraşmaz. Siz dünya mənfəətlərini istəyirsiniz, Allah isə axirəti qazanmağınızı istəyir, Allah qüdrətlidir və müdrikdir. Burada da nəyə işarə edilir? Yəni, ona işarə edilir ki, ayədə yəni, kafirlər Peyğəmbər və tərəfdarları ilə savaş edəcəklər və şiddətli savaşlar gedəcək və bu savaşlardan da çoxlu sayda döyüşlər olacaq ki, bunlar da həmçinin Allahın istəyini cəlb edən amillərdəndir qullarına, qullarından. Belə, çünki Allah Subhanahu taala onun adının uca tutulması üçün döyüşənləri sevər. Elə və bu da hansı şəri olan uca Allahın iradə sifətini nə idi ifadə edir? Bəllidir nə demək? Və bu səbəbdən kəuni iradəsi ilə Allahın şəri iradəsi arası ayrılır, fərqlənir və fərqlər də bundan ibarətdir ki, uca Allahın kəuni iradə sifəti bunu ifadə edir ki, yəni vaqi olması labüd olan hər bir şey, aydındır, Allah Taalanın xəlq etdikləri arasında onun qədərinə aid olan, qədəri ilə baş verən, vaqi olması bütün əməllər hansı ki olması labüddür, bu Allahın kəuni iradə sifətini ifadə edir. Amma ikincisi hansı ki uca Allahın şəri iradə sifətinə təşkil edir, bu uca Allahın sevməsi, yəni, uca Allahın sevdiyi əməllərin olması ilə lazım olan, vacib olan uca Allahın iradəsini, istəyini istəyir. Məsələn, uca Allah kafirləri istəyirmi? İstəməz. Niyə görə istəməz? Çünki onlar Allahın istəyini qazandıran əməlləri yerinə yetirməzlər. Uca Allah kimləri sevər, istəyər? Möminləri. Nə üçün? Onlar Allahın əmr etdiyi və ya Allahın istəyini qazandıran əməlləri nə edirlər? İcra edirlər. Bəllidir nə demək? Mərufdur yəni. Və bu səbəbdən də bunların ikisinin arasını ayırmaq lazımdır. Və həmsinin bilinməsi gərəkən məsələlərdən biri Əhl-i sünnə vəl cəmaiyyə uca Allahın iradə sifətində barədə müxalif olan firqələr olmuşlar. Və bunlar iki firqədir. İki təriqət məzhəbdir. Bunlardan biri cəbərilər. İkincisi də möhtəzilədir. Cəbərilər və möhtəzilər. Cəbərilər kimlər? Bunlar, bu bir məzhəbdir ki, bunlar çıxmışlar cəhmiyyənin içindən. Cəhmiyyə məzhəbinin içindən çıxmışlar və bunlar demişlər ki, insan məcburdur. Yəni, insan fail-i muxtar deyil. Əhl-i sünnə vəl cəmaanın etiqadına görə insan nədir? Fail-i muxtardır. Yəni, öz əməlini seçmək ixtiyarına sahibdir.
Elə xeyirli və ya zərərli və s. Düzdür, bu faili muxtar olma da məhduddur, yəni mütləq deyil. Yəni insan məsələn elə əməllər var ki, onu seçməsə də başına gələr. Məsələn xəstələnmək. Heç kim xəstələnmək istəmir ki, amma xəstələnir. Yəni yəni insanın istəyinə və ya seçiminə uyğun olmayan hallar da gəlir başına. Lakin məhdud olsa da insan faili muxtardır. Yəni öz əməlini seçmək ixtiyarına sahibdir. Amma bu cəbəriyyə məhsəbi onlar bunu inkar etmişlər. Ona görə də cibir nə demək? Məcbur. Yəni insan məsələn məcburdur onu eləmək. Yəni Allahın qədər sifətində azmışlar. Çünki biz dedik ki, qədərin xeyrinə və şərrinə iman etmək. Çünki bu məsələni gələn dərsimizdə təfsilatı ilə xırdalayacaq ki, o qədər nə cür olmalıdır, qədərə iman nə cür olmalıdır. Lakin bunlar demişlər ki, cəbərilər, demişlər ki, insan məcburdur, ixtiyar sahibi deyildir. Yəni, bir adam cənnətə gedəcəksə, Allahın istəyi iləndir, bir adam cəhənnəmə gedəcəksə, o da Allahın istəyi iləndir və insanın seçmə imkanı yoxdur və ya ixtiyarı yoxdur ki, cənnətə mi getsin öz istəyi ilə və ya cəhənnəmə mi getsin öz istəyi ilə. Belə bir müddəa irəli sürmüşlər, lakin bu batildir. Çünki Allah subhanahu taala cənnəti mi və ya cəhənnəmi mi seçmək ixtiyarını insanın özünə buraxmışdır. Öz əməli ilə. Hər bir kəs getdiyi yolla, etdiyi əməllə bu iki yoldan birini seçir. Yəni, cənnətli mi və ya cəhənnəmli mi olmaq yolunu neynir? Seçmiş olur. Və bu səbəbdən də bu məhzəb batildir. Bu cür iddiası ilə. Çünki insanın faili muxtar olduğu bəllidir. Yəni, əməlini seçmək. Yəni, məsələn, bir dənə misal götürək. Məsələn, qapılar açıqdır. Məscidin də qapısı açıqdır. Fitnə məkanlarının da qapısı açıqdır. Elə, insan özü seçir. Məscidə gedən, ora gedir, gedmək istəyən, Allahın izni ilə, fitnə yerlərinə də gedmək istəyənlər ora gedir. Elə, və səhvlər ayrılır bir növ. Allahın istəyi iləndir. Həmçinin, şək yoxdur ki, burada Allahın istəyi vardır. Allahın istəyi ilə vardır. Təbii ki, Allahın istəyi vardır bu məsələdə. Allah yönəldir insanı hidayətə və ya zəlalətə. Lakin bu istəy mütləq deyil. Yəni, iddia eləmək ki, burada Allah, yəni Allahın istəyi mütləqdir və qulun, bəndənin heç bir ixtiyarı yoxdur. Bu nədir? Batildir. Çünki insanın ixtiyarı vardır. Və ya insan əməlini seçmək haqqına sahibdir. Və bu səbəbdən də belə bir iddia batildir. Və ikinci məhzəb də Möhtəzilə məhzəbidir. Dediyi bu da bəllidir. İtizal etmişlər bunlar. Yəni Allah subhanahu taalanın sifətlərini inkar etmişlər. Qurana məxluq demişlər və s. məsələlərdə azmışlar və zəlalətə düşmüşlər. Və bu iki məhzəbin də yəni uca Allahın iradə sifətinə məsələsində zəlalətə düşməsinin nədəni bundan ibarətdir ki, cəbərilər uca Allahın deməli yalnız kövni iradə sifətini isbat etmişlər. Şəri iradə sifətini isbat etməmişlər. Bu səbəbdən də zəlalətə düşmüşlər. Möhtəzilə isə əksinə, uca Allahın şəri iradə sifətini isbat etmişlər, kövni iradə sifətini isbat etməmişlər. Və bir-birinə zid yəni. Aydındır, cəbərilər yalnız kövni iradə sifətini isbat etmişlər, obrusunu etməmişlər. Yəni, şəri
iradə sifətini nə eləmişlər? İspat etməmişlər. Bu səbəbdən də zəlalətə düşmüşlər. Mötəzilə məsəbi isə şəri'i iradə sifətini ispat etmişlər, kəvni iradə sifətini ispat etməmişlər. Lakin əhl-i sünnə vəl cəma hər iki, yəni uca Allahın iradə sifətini təşkil edən hər iki sifətini, yəni həm kəvni, həm də şəri'i iradə sifətini nə eləmişlər? İspat etmişlər və bu səbəbdən də haqq mövqeydə qalmışlar. Çatdı fikrim. Aydındır. Bax, bu səbəbdən bu iki məzhəb zəlalətə düşmüşlər. Və bu dərsimizi burada qalırıq müxtəsər olaraq və bu dərsimiz əsasən yəni qədər, imana qədər və qəza və qədərə iman çərçivəsində uca Allahın iradə sifətinə barədə olan dəlilləri qeyd etməyimizdir və bu barədə olan məzhəblərin mövqeyini qeyd etməyimizlə tamamlayırıq. İnşallah sonda da uca Rəbbimizə həmd-i səna edirəm və Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve selləmə, onun əhl-i beytinə, bütün sahabələrinə və gözəl biçimdə qiyamətə qədər onların yoluna tabi olanların üzərinə Allahın salavatı və salamı olsun. Əs-salamu aleykum və rəhmətullahi və bərəkatuhu. Və aleykum əs-salamu aleykum.